Artıq komandalar meydandadılar, vaxt itirmədən heyətlərə keçid alaq, başlayaq meydan sahibi. Zirək komandasından qapıda bir nömrəli oyunçu Anar Nəzirovdur, kapitan Sarıqlı Anar Nəzirovun qolundadır. 3 Josef Bum, 4 Vüqar Mustafayev, 9 David Manga, 11 Viktor İqbekoyi, 14 Matey Gabriel, 17 Vüsal İskəndərli, 23 Jovan Kırneta, 28 Təmkin Xəlilzadə, 43 Richard Qadzi və 74 nömrəli oyunçu Yusif Nəbiyev, komandanın baş məşqçisi Ayxan Abbasovdur. Hakimlər briqadası maçın baş hakimi İnqilab Məmmədovdur, ona Yaşar Abbasov və Nahid Quliyev köməkdir, 4-cü hakim Ramil Diniyevdir. AFA nümayəndəsi, maça doğru onun barəsində təfsil məlumat verdim, Zamiq Hüseynov, hakim inspektor Əhməd Ağa Cabbarov. Qonaq komandan heyətinə gəlincə isə 1 Orxan Sadıqlı, 2 Taşqın Sərtan Taşqın, 3 Denis Silva Cruz, 8 Nizami Hacıyev, 9 Pərdiz Fərcəd Azad, 10 Elnur Abdullayev, 22 İlkin Qırtımov, 24 Fuad Bayramov, 27 Adrian Skarlataki, 33 Tərlan Quliyev və 88 Məmməd Quliyev komandanın baş məşqçisi Zaur Svanadze İntidə. Diqqətlər hakimdədir və budur. İnqilab Məmmədovun start fiti səslənir və beləcə bu görüş başladı. Hər iki komandaya uğurlar, güclü olan qalib gəlsin. İstəyimiz maraqlı, baxımlı bir oyuna şahidlik etməkdir. Özünə qaytara bilər. Küncdən zərbə yenə etiləcək, ötürmə gəlir. Qapı qarşıda, başla zərbə, top qapıdan aralı keçir. İskəndərli. Zərbə lazımdır, zərbə indirilir, Orxan Sadıqlı topu götürdü. Görək, bu cərmə zərbəsi nə ilə çənləcək? Gözləyirik. Nizami Hacıyev. Nizami, ötürmə gəlir, cərmə meydan çalır. Başla zərbə və qol! Sərtan Taşqın hesab açır. Maçın 21-ci dəqiqəsinin düz başlanğıcında. Bir daha izləyəcəyik. Baxın, bir daha baxın. Çətin vəziyyətdə idi. Sərtan Taşqın və belə bir vəziyyətdən topu qapıya göndərməyi bacardı. Yusif, irəli ötürməsi. Topa çatma mümkün olacaqmı? Çatırlar, səhvə yol verilir və Denis Silva Cruz təcrübəsiz qaydanı pozmuşdu və yəqin ki, növbəti qayda pozuntusu zamanı artıq hakim ona sarı vərəqə göstərəcək. Bu isə az öncəki episodun təkrarı idi. Vüsal İskəndərli, onu ötürməsi, yaxşı ötürmə alındı Mangaya. Manga özü irəliyir, qarşısında ilkin var. Manganın zərbəsi Orxan Sadıqlı topu geri qaytarır. Manga, İqbekoyi, Elgün, əllə oyun və sarı vərəqə qırmızı. Qırmızı vərəqə İlkin Qırtımov intirazlıqda qaldı. Oktyabrın 1-də həmin görüş oynanılacaq. Qapı qarşısına gələn top, başla zərbə indirilir. Top qapıdan, yox. Topa son toxmuş, İntir futbolçular nə olur? Görək bu gün zərbəsindən ev sahiblər nə edə biləcəklər? Manga, topun arxasında da Manganı ötürməsi. Qapı qarşısına gələn top və az qalafda qol qeydə alınacaqdır. Və qonaqların haradasa dəxtinin gətirdiyini söyləyir. Daha bir ötürmə. Hakim davam deyir, Kırneta zərbə olacaqmı? Yox, imkan vermirlər. Hücum davam edir, daha bir zərbə, top qapıdan aralı keçdi. Qazandırır komandasına. Tələsdilər, amma top xətti keçməmişdi, qap xətti keçmədi. Kırnetanın zərbəsi, daha bir zərbə, qol! Jovan Kırneta! Maçın 67-ci dəqiqəsində nəhayət ki, hesabı bərabərləşdirir. Vurulan qolun sevincini yaşayır zirə futbolçuları və azarkeşlər. Bu qolun təkrarıdır. Bu qolun təkrarıdır. Geri qayıdan top Kırnetan qarşısına düşdü. İlk zərbəsinin qarşısı kəsildi, amma təkrar zərbə ilə Kırneta topu tora göndərdi. Hücum davam edəcək. İqbekoyev topladı. Növbəti ötürmə, Qadze, Qadzenin zərbəsi və top qapı dirəyinin yanına meydan tərk etdi. Təmkin Xəlizadə, Təmkin ötürmə qapı qarşısına və Orxan Sadıqlı oynadı.
uzaqlaşdırıldı təhlükəli zonadan. Tərlan Quliyev bunu etdi. Yenidən Nicat Qurbanov. Nicat özü irəli-irəli götürməsi təhlükəli vəziyyət yarana bilər. Zərbə və top qapını yandan keçir. Artıq Zirək üçün təbii ki oyunun çox ağır dəqiqələri başlayır. Əgər Zirək gol vuracaqsa, heç şübhəsiz ki hesab öndə keçsə artıq rollar dəyişəcək. Nə qədər əlavə ediləcəyi o qədər önəmli deyil. Önəmli olan tempi aşağı salmaqdır. Zirənin sürətli oyunun qarşısını almaqdır. Hücum davam edir. Təhlükəli vəziyyət. Qapıya zərbə endirilir və top qapıdan aralı keçdi. Həqiqətən oyunun sonları çox sürətlidir. Çox maraqlıdır. Gərginlik var. Qadze. Qapıya zərbə endirilir. Top qapı dirəyinə geri qayıtdı. Bu isə Elgün Nəbiyevdir. Az öncə qapı dirəyinə vurduğu topun təəssüfünü yaşayır. Bir daha izləyirəm sonun təkrarını. Olduqca baxımlı zərbə idi. Yaxşı zərbə idi. Amma qapı dirəyinə tuş gəldi bu zərbə. Orxan Sadıqlı top irəli vurur. Bu arada artıq sonuncu dəqiqə başladı. Vüqar Mustafayev, Nicat Qurbanovla oynadı. Nicatın ötürməsi top meydandan çıxır. Daha bir out. Hakim saatına baxır. Bir hücum şansı var mı görək Zirə komandasının? Ötürmə cərimə meydançasına. Və top meydandan çıxır və bu da son. Bu da son. Hörmətli tamaşaçılar, İnqilab Məmmədovun final fiti səslənir. Bir-birlik heçişələr davam edir Zirə və Inter komandalarının oyununda.